Şıx Şəmşir Mədəniyyət Ocağı İctimai Birliyinin təşkilatçılığı ilə Kəlbəcərin işğalının 24-cü il dönümü ilə bağlı keçirilən anım tədbirində kəlbəcar.com saytının təqdimatı keçirilib. İctimai Birliyinin sədri Qəmbər Şəmşiroğlu və ictimaiyyət nümayəndələrinin iştirak etdikləri tədbirdə vurğulanıb ki, saytda Kəlbəcər rayonu ilə bağlı ümumi məlumatlar, rayonun tarixi, təbiəti və folkloru barədə bilgilər yer alıb. Azərbaycan, rus və ingilis dillərində hazırlanan saytın gələcəkdə 5 dildə fəaliyyət göstərməsi nəzərdə tutulur. Bildirilib ki, sayt Kəlbəcər haqqında məlumat almaq istəyənlər üçün lazımlı bir mənbə olacaq. Saat dünya elədir ki, hamı bitirdi, sayt, cavanlar, balacalar məndən o demə yaxşı bilir. Dağlıdırlar ki, güvəkdən deyirlər, burada nə var, nə yox. Amma sayt elə şeydir ki, orada demək ki, güzgüdür. Sağ olsun bu sayti təşkil edəyən, demək dövlətimizi, dövlətçiliyimizi var eləsə, bizi bitər, müdafiə elədi, sağladı. İndi hünər bizdədir ki, bəyək dedim mən ki, şu gənclərimizi, cavanlarımızı səfərbərliyə eləyək, qayda torpaqlarımızı alaq düşməndədir.